bütün dünyada global olan bir problemden, yani hamilelerin cinsiyete göre pozulmasından, selektif abortlardan danışacağız ve mevzuyla bağlı biz stüdyomuza qonaqlar davet etmişik. Mən indi istəyirəm ki, həmin qonaqları bir-bir sizə təqdim edeyim. Tanınmış ilahiyatçımız Elşad Mirim. Hazırda dünyada hər 5 hamilelikdən biri abortla yekunlaşır. Bu səbəbdən də hər il dünyada 70 mindən artıq qadın dünyasını dəyişir. Ümumdünya Səhiyyə Təşkilatı araşdırıb ki, bunun səbəbi abortun peşəkarlar tərəfindən həyata keçirilməməsi, eləcə də xəstəxanalarda hüküm sürən antisantariyadır. Hər il 55 milyon körpə ana bətnindəcə qətlə yetirilir. Bəlli olub ki, abortların 40% qadınların arzusu ilə, 25% həyat səviyyəsinə, 23% sosial göstəricilərə, 12% isə tipi göstəricilərə görə baş verir. Məşhur CNN jurnalı ən çox abort edən ölkələrin siyasını açıqlayıb. Dünya ölkələrində aparılan abortların 35 milyonu inkişaf etmiş ölkələrin payına düşür. Bu siyahıda Hindistan, Cənubi Koreya və Albaniya yer alır. Araşdırmanın nəticəsinə görə, hətta vətəndaşı olduğumuz Azərbaycanda doğulmamış qızları ən çox abort etdirilən ölkələr siyahısına salınır. Rəqəmlər göstərir ki, Azərbaycanda da abortların 1/3-nin səbəbi dölün qız olması ilə bağlıdır. Statistika Komitəsinin hesablamasına görə 2005-ci ildə ölkədə 19 yaş arası qadınlarda aparılan abort hallarının sayı 19,6 min idisə, 2006-cı ildə 20,9 min, 2007-ci ildə 22,3 min, 2008-ci ildə 25,3 min, 2009-cu ildə 24,6 min, 2010-cu ildə isə 26,18 min olub. 2011-ci ilin 3 ayı ərzində ölkəmizdə 39 min uşaq dünyaya gəlib ki, onların 53,8% oğlan, 46,2% isə qızdır. Mütəxəssislər bu problemin qarşısını almaq üçün əhali arasında maarifləndirməyə ehtiyac olduğunu bildirirlər. Əgər bu problemin qarşısı vaxtında alınmazsa, 20-30 ildən sonra bir qıza təxminən 4-5 oğlan düşəcək. Bu isə dünyada demoqrafik göstəricilərdə ciddi disbalans yaradacaq. İnsanlar öz qurduğumuz hüquq qanunlarında bu cür yanaşırıq. Amma Qurani Kərimin Əl-Maidə surəsinin 32-ci ayəsində mən səhv eləmirəmsə, belə bir məsələ var. Allah insanı ananın bətnindəki uşağı canlı varlıq kimi qəbul edir. Bəli, çünki biraz əvvəl Xalisə xanım bunu qəbul edəmirik. Bəli, hətta biraz əvvəl Xalisə xanım çox maraqlı bir məqama toxundu. Dedi ki, vərəsəlik hüququ doğur. İslam hüququnda belə bir anlayış var. Ana bətnində uşaq dünyaya gəlməmişdən belə ona vərəsəlik hüququ meydana gəlir. Və o uşaq ana bətnində ölərsə belə və yaxud da deyək ki artıq hər hansısa bir formada həyata keçirilərsə, ona vəfat eləmiş şəkildə doğularsa, ona cənazə namazı qılın. Allah açıq-açıq ayə deyir Təkvir surəsində, deyir öldürülən qız uşaqlarının günahı nədir deyə onlardan soruşulacaq. Bu ayə var ki, qız uşaqlarının indi bu günlərin mövzumuz da valideynlərindən soruşacaqlar. Təbii ki, o artıq cinayət olduğu bildirilir. Bundan başqa, məsələn, deyək ki, günümüzdə onlar deyək ki, dünyaya gəlmiş öldürürdülər. Biz heç ona imkan da vermirik. Dünyaya gəlməmiş artıq onları məhvələtdiririk. Məsələ bundan bağlıdır. Baxın, indi bu konkret... Əgər biz məsələni bu cür qoysaq, bu valideynlərə də haradasa psixoloji təsir eləyəcək. Onlar indi elə başa düşürlər ki, hansısa bir varlıq, nəsə bir arzu olmaz xəstəlikdən canlarını qurtardılar. Onlar ona xəstəlik kimi yanaşırlar. Onlar başa düşmürlər ki, onlar canlı məxluqu məhv edirlər. Mən bunu... Baxın, Quran-ı Kərimdə açıq-açıq ayə var. Hətta bu qız uşaqları ilə bağlı. Deyir, Allah istədiyinə qız verər, istədiyinə oğlan verər. İstədiyinə hər ikisindən verər, istədiyinə hər ikisindən məhrum eləyər. Başqa bir ayədə deyir ki, yəni bu mövzumuza konkret olaraq üstündə qeyd edilir, deyir ki, qız uşağının yoxsa oğlanın hansının xeyirli olduğunu siz bilə bilməzsiniz. Onu ancaq Allah bilə bilər. Yəni bu günlərin biz oğlan istəyirik nəyə görə? Dayaqdır, arxadır, düşmən çəpəridir və s. Amma qız uşağına da nə edirik? Bəzən köçəri quş kimi baxırıq və yaxud da zəif baxırıq, zərif də yox. Hətta o ərəblər özləri də qız uşaqlarını niyə öldürdü? Allah deyir ki, onlara, Quranda qeyd olunur, deyir onlara qız uşaqları xəbəri gətirildiyi zaman onlar deyir üzləri utancılarından qapqara qaralardı. Onlar bilmirdilər hansı qərarı versinlər. Onu sağ saxlasınlar, yoxsa aparıb öldürsünlər. Xəbərin üzündəsiz, biz selektiv abortlardan, yəni qız uşaqlarının hamiləlik zamanı məhv edilməsindən danışırıq. Amma mən indi istəyirəm auditoriyamızda bir nəfər əyləşib, mən onun o mövqeyini biləndə çox çaşdım və ona xahiş elədim ki, verişimizdə iştirak eləsin. O müraciət elədi ki, bizə, mən özü də hələ evlənməyib. Dedi ki, mən ümumiyyətlə qız uşaqlarına xoşum gəlmir. Bu mənim diqqətimi çəkdi və onu dəvət elədim verilişə ki, sənin fikirləri eşitmək mənim üçün maraqlıdır. Görək, niyə istəmir? Buyurun, eşitirik sizi. Salamlı illər hamınızı. Bayatın qulaq asıram hüquq tərəfdən də, İslam tərəfdən də. Mən şəxsən subayam. İndiyə kimi də demişəm ailədə ki, əgər evlənəmsəm, evləndiyim qadını da eşitsəm qış uşağı olsa,
Necəsiz? Boşayacaqsınız? Yox. Biz buna azad düşüncə kimi yanaşa bilərikmi? Öz şəxsi istəyidir. Bir dəqiqə. Ananıza hörmətlə yanaşırsınızmı? Bu söz. Sizin ananıza kimsə kənardan bir söz deyən olsa, ona nə edərsiz? Bir oğul kimi, bir kişi kimi. Yox, bir dəqiqə. Yəni mən onun əvəzinə danışım, çünki geniş danışmışam ona bağda. Deyir ki, indiki dövrdə qız uşaqlarını saxlamaq, böyütmək çətindir. Sonra qız uşaqları tez yoldan çıxırlar. Bizim pis yəni nümunələrimiz çoxdur. Oğlanlar gidib bara, ora bura içir, yeyir, gedir gəzir, o falan şey istəyir. İradə xanım. Xərci nə edirik? Baxın, bilirsiniz nədədir problem? Olar mən deyim İradə xanım. Buyurun. Həm cins olaraq münasibət bildirə bilərsiniz. Bəli, birincisi o subayçılıqdan insan rahat deyil danışmaq. Ancaq o övladı ilk dəfə qucağına alandan sonra o bütün o hisslər keçir, o heç. Ancaq digər almayana qədər bu qərarı. Almayana qədər də problem bilirsiniz nədir? Ona görə deyirəm ki, cəmiyyətdə bununla bağlı həqiqətən maarifləndirmə işi aparılmalıdır. Necə? Təsəvvürün toy olur, toyda gətirib bəyin gəlinin qucağına oğlan uşağı verirlər. Ki gələn illərimdə sifariş verirlər ki, gələnlərim sənin oğlan uşağı olsun. Əvvəllər baxın, İslamdan əvvəl də Ərəb cəmiyyətində belə qadınları bilirsiniz nəyə görə öldürürdülər? 3 məsələ var idi. 1. Müharibə şəraitində yaşayırdılar ki, orada əsir düşə bilər. 2. Fikirləşirdilər ki, sabahların bunun adına ləkə gətirə bilər. 3-cüsü də fikirləşirdilər ki, qadın istehsalçı deyil, istehlakçıdır. Bizim qazandıqlarımızı ancaq tüketməklə məşğul olacaq. Amma müasir dövrümüzdə isə gəlin bir baxaq. Siz deyirsiniz, mənim özümün 2 qızım, 1 oğlum var. Həm o uşaqları mən məsələn qızlar heç bilmirdim ki, 3-cü də qız olacaq ya oğlan. Peyğəmbərimiz ona görə deyirdi ki, mən o savabı gözləyirdim ki, deyirdi kimin 3 qızı olarsa, onlara düzgün əxlaq verərsə, tərbiyələndirərsə, ərə verərsə, cənnət üçün onlar üçün artıq qapı açılmış olar. Bizdə kişilərə bir gəlib deyəndə ki, kişi tutalım öz dostlarına deyəndə ki, mənim qızım olub, ona deyirlər ki, canı sağ olsun. Ha, o təhqirdir artıq. Yəni canı sağ olsun. Biz bəli. Öz kişi həmçizləri. Qadınlar deyirlər, yəni mi? Deyirsinizmi? Məsələn, bir dostunuz gəlib. İradə xanım, elə demirlər. İradə xanım, qucağına oğlan buyurur. Elə deyirlər. İradə xanım, siz görəsiniz. El məsələdə var ki, 7 oğul istərəm, bircə dənə qız gəlir. O da oğlun olsa, bir dənə qızın olsa, hamı da heylə olsa, kimdən evlənəcəksən? Hollandiyaya gedib orada ailə həyatı quracaqsan. Tabii mi, ondan qalır. Xəbərin izindəsiz, müzakirələrimizin qızğın məqamı gəlib çatıb. Bəs məsələ odur ki, baxın, bu insan olan yerdə eyni şeydir. Bu nə deməkdir? Deməli, inkişaf yoxdur. Yox, söhbət ondan deyil. İnkişaf, biz ola bilsin texnoloji olaraq inkişaf edirik, ola bilsin müasirliyi adı altında nəsə edirik. Amma bu beyinlərdəki inkişafı biz yenə də o, üzr istəyirəm ifadəmə görə, qəbilə, quldarlıq, feodal şəkildə ortalığa. Amerikada söhbət elədiyimiz, hətta mübahisə apardığımız bir adam var idi. Mən bilmirdim qarşımdakı insan kimi. Təbii ki, uzun söhbətlərdən sonra başqa bir gün də görüşürük. Söhbətlərdən sonra aydın oldu ki, bu cinsi azlıqlardandır. Mən təbii ki, ondan dərhal uzaqlaşdım. Ancaq bu, məsələyə tamam fərqli yanaşırdı. Məsələn, onu İslamla bağlı biz danışırdıq. Deyirdi ki, ən axırda özü etiraf edəndən sonra qeyd elədi ki, məsələn, İslamda bu məsələ doğru qəbul olunsaydı, mən dedim, müsəlman olardım, buna görə məsələn, İslamı qəbul eləmirəm. Ancaq o məsələnin kökünə gedəndə bilirsiniz necə? Biz indi ümumi problemdən danışırıq. Amma İslamın qoyduğu prinsip nədir? İslam hadisə baş verməmişdən əvvəl həmin o suyu, çirkabı qurutmağın tərəfdarıdır. Ona görə səddi zərayı var. Yəni o hadisə baş verməmişdən onun qarşısına alaq. Neynəmək? Ona görə də baxın, İslam Quran-ı Kərimdə konkret olaraq qoyur. Məsələn, bir çox insanlar var ki, bizim də hadisələri qeyd edeyim mən sizə bir dənəsini. 3 qızı var, 4-cü qız olacaq. Aparır ki, onu məhv elətdirsin, qaydanda 3 qızı da artıq ölmüş oldu, olur. Bu bizim rayonumuzda baş vermişdi, bəli. Yəni bundan başqa bir insan var, 3-cü qızı olduğuna görə bir həftə evinə gəlmirdi. Ancaq müəyyən söhbətlərdən sonra nəticənin məsələn İslamla, dinlə müsəlman olduğuna görə başa saldıqdan sonra həmin insan qızının da olmağını istəyir. Hətta deyir ki, mən istəyirəm bir dənə qızım olsun. Yəni ona görə bu məsələyə elə bir tərəfli atıb qoymaq olmaz ki, dini təbliğatdır da belə deyək. Bu artıq din deyil ki, ictimai təbliğatdır bu. İnsanlar biz müsəlmanıqsa əhalimizin 90-95% müsəlmandırsa, bu məsələdən çox gözəl nəticə verər. Baxın, həkim gözəl bir məqamı qeyd elədi. Dedi ki, gəlir onun yanına UZİ-də soruşmağa ki, qız yoxsa oğlandır, Quran-ı Kərimdəki ayəni göstərir. Görün, nə gözəldir. Mən məsələn, indi onunla bağlı istəyirəm özümüzdə bir elə bir şeyi ictimailəşdirir. Dini təbliğ heç nə dəyişməyəcək. Baxın, amma siz dediniz, hüquq da buna imkan verir. İnsanların imanına toxunmasan, insanlar imana gəlmir. Hüquqla onu tənzimləyə bilməyəcəksiniz. Avropanın özündə bu nəticə alınıbmı?
biz biraz əvvəl statistikanı göstərdiniz. Dünyada bu dəqiqə elə məsələlər var ki, yəni bu sadəcə baxın, maarifləndirmədə bilirsiniz necədir? Biraz Xalisa xanım biraz din deyiləndə elə bil biraz çəkinir elə məsələdə. Baxın, insan həqiqətən dini məsələyə həssas yanaşdığı zaman onda o savab, günah və yaxud da sabahların bu elədiyinə görə o biri dünyada cavab verəcəyini vicdan elə dinlə bağlı məsələdir. Bayaq dedi ki, Nazirlər Kabinetinin 13 prinsipə görədir də hamiləlik dayandırıla bilər. Bəs İslamda, amma İslam bütün bu insanın qoyduğu qanunların hamısının əksinədir. Yəni o heç bir mərhələdə, heç bir şərtlərlə hamiləliyin dayandırılmasını arzulamır. Doğru mu? Bəs nə zaman hamiləlik İslamda dayandırıla bilər? Bəli. Bununla bağlı İslam alimlərinin bəzi rəyləri var idi ki, məsələn, bir hədisə əsaslanırdılar ki, ruh üfürlənə qədər, ana bətnində həmin dövrə qədər uşağın alınması mümkündür. Lakin müasir dövrümüzdə də tibb də müəyyənləşdirib ki, hətta mayılanma gedən ərəfədə belə artıq orada canlı bir proses gedir. Ona görə burada dərhal ən böyük zərər qadına dəyir. Allah da heç bir zaman bir tərəfi qorumaq üçün digər tərəfi cəzalandırmaz. Ona görə də İslam alimlər qəti şəkildə bunu qadağan olduğunu bildirirlər. Haramdır bu. Amma məsələn, bəzilər deyirlər ki, uzi aparatı nəticəsində baxdıqları zaman uşaqda müəyyən qüsurlar olarsa, müəyyən deyək ki, sabahlarama o uşaq bəzilər deyirlər əqli zəif olaraq doğula bilər, bəzilər deyirlər şikəst doğula bilər. Bu halda icazə verildiyini iddia edirlər. Bu da yanlışdır. Çünki buna heç bir əsas yoxdur. Ola da bilməz. Bunda da. Sadəcə olaraq ananın yaşamasına təhlükə yaranarsa, bu halda İslam dini ananın yaşaması üçün iki canlıdan birini seçmək məcburiyyətində qaldığına görə iki elə bilin ki, pisdən biri seçilir və ananın sağ qalması yəni, bəli seçilir. Yaşaması üçün bəli. Çünki o yenidən bir uşaq dünyaya gətirə biləcək. Və mən elə istəyirəm söz bizim ümumi müzakirəmizə həm də bir ilahi bir sonu siz qoyasınız. Öz uşaqlarının ölümünə fətva verən insanları Allah nə ilə cəzalandırır? Onları necə cəzalandıracağını müjdəliyib deməyim də. Dırnaq arası müjdəliyib deyə bilərik. Bəli, dırnaq arası müjdəliyib. Baxın, siz söhbətə də başlayanda çox gözəl Maidə surəsindən bir ayəni gətirdiniz. Dediniz ki, orada ayədə bildirilir ki, bir insanı öldürmək bütün bəşəriyyəti öldürmək kimidir. Bir insanı həyata bağışlamaqsa bütün bəşəriyyətə həyat vermək kimidir. Ona görə də Allah Quran-ı Kərimdə deyir, mən də istəyirdim Allahın ən gözəl sözü Allahın sözü ilə yekunlaşdıraq. Allah istədiyinə qız verər, istədiyinə oğlan verər. İstədiyinə hər ikisindən verər, istədiyini hər ikisindən məhrum eləyər. Qızın yoxsa oğlanın hansının xeyirli olduğunu siz bilə bilməzsiniz. Ona görə də övladlarımızı öldürməməli, çünki onların da bizim də ruzimizi verən Allahdır. Belə biz müzakirələrimizə son qoyduq, amma bu demək deyil ki, artıq bəzi ailələrdə problemlər həll olundu. Hələ də elə atalarımız var ki, onlar qız övladlarını istəmirlər. Amma bir şey mən müşahidə etmişəm, yəqin qonaqlarım da bunu təsdiq edirlər ki, atalar elə övladların içərisində ən çox qızlarını çox istəyirlər. Bu, Allahın bəlkə də insanlara bir verdiyi instinkt duyğusudur. Bütün bunların fonunda mən demək istəyirəm ki, Allahın verdiyi paya həmişə şükür edin və çalışın, salamat qalın ki, yenə görüşə bilək.